Salam. Salam, Rəna xanım, Hə. Qənrənin qızı. Bu işi Təranamam düzüb qoşub. Mənim evlənmə fikrim yoxdur, heç ona vaxtım da yoxdur. Prosta da deyib də, oturaq eləyək, sonra deyərsən ki, alınmadı, başa düşdün? Valla mənim də evlənmək niyyətim yoxdur. Elə bir çay içək deyərik ki, alınmadı. Gözəl, kes otur, yaxınlıqda restoran var. Gedək oturaq söhbət eləyərik. Möhkəm örtdümsə üzürlü sayda. Ən bahalı restoranlardan biridir, oturaq burada çay içərik. Dəli sənsən. Pulu niyə dağıdırsan? Burada uduzvari bir dənə yer var. Gedək orada bir stəkan çay içək. Mənim biraz ürəyim sıxıldı. Sözün açıq xanımla belə ortamlara çox alışqan deyiləm də. Başa düşün, ona görə biraz sıxılıram. Heç bilmirəm nədən danışım. Ürəyin sıxıldı? Mən sənin ürəyi valtım da. Səbr elə balacam, səni özüm alacam, yanımda qalacam, yuxuda Hansından başlayaq? Ya Allah, dur şey. Bu şans bir dəfə düşüb qaçırdım mənəm. Vəsyo. Hara gedirik? Sənin qarşında nəyisə düz eləmədin? Az yox, mənə qarşı ilk dəfə düz hərəkət olunur ki bura. Bax 5 dəqiqə vaxtımız gedir, Hara eşidirsən? aparırsan məni? Mənim adıma bir dənə maşına General Daverins verəsən, vəsyo çıxacaq. Yaxşımı? Hə, yox. Nazim biz qan analizинə giririk, eşidirsən? Toyu 22-sinə çaldı. Tək rəqəm bizim nəslə düşmür. Gedək narahat ol. Oçulu